Burada biz çox pis vəziyyətdə yaşayırıq. Gecə yatırıq podvalda, əcə yer var da, müşəllərin girən yeri. Polu xırt-xırt-xırt qaşıyır. Oranı tuturuq, buranı tuturuq. Hələ bizə belə qapımızı tıqqıldadır deyən yoxdur ki, ay qaşqınlar, siz burada ölmüsünüz, qalmışsınız, siz insan kimi yaşaya bilirsiniz, yoxsa həşarət kimi, qarışqa kimi sürünürsünüz. Çətin yaşayıram, çətin, çətin. Nəvəm var, xəstədir, pensiyacıdır. 60 manat pensiya alır. Ondan mən aparıram, Azərbaycanda onun dərmanı tapılmadı. Getdim İrana, İranın həkimləri ona dərman yazdı, onun epilepsiya xəstəsidir. İranın dərmanı ona kömək elədi. Mən indi hər ay gedib ona dərman alıram, amma pul tapmıram. Pensiyamda nədir ki, heç özümü görmür. Evimiz yandı o vaxtı. Bu yasaqxanamız. Kartımı qoydum, bankdan pul götürdüm. Bankın pulu artdı, verib qutarmışdım. Kartımı da bank çıxır. İndi mən uşağıma ona buna əl açıram ki, mənim uşağıma köməkliyin dərman alım. Bax, elə vəziyyətdə yaşayırıq. Biz yaxşı yaşamırıq. Bura pis idi, dəhşət pis idi. Remont eləmişdi, qayıtdı, dedi ki, dedim, bu niyə belədir səxavət? O da qayıtdı, dedi ki, gülü-gücüm buna çatır. Neyliyim? Özü işləyirdi, az pul alırdı. Kresa, tarakan, hər şey doludur. Sıçan, bax, tuvaletin isi mənim evimdədir. Mən gələndə əvvəl oradan su tökülürdü. Su tökülürdü, onu özüm yığıb bağlamışam. Bax, musurdan klonka yığıram, kalçuk yığıram, hər şey yığıram, hər şey. Yığıb, gəlib, aparıb, ona verin, o aparır, satır. Bir mat ya çıxar, ya çıxmaz. O çörək pulu, mən aldığım 140 matdır, o nəyə çatır, bacı qurban. Siz deyin, mən eləyim. Bax, bazarlığım, ondan dərmanı, qəndi, ondan palı, paltarı, hamısı puldu qadın alım, düzlü boşa dönüm. Amma dikəl dolana bilmirəm. Dörd uşağım var, 6 nəfərik. Görürsün, çətinlik, bir otaqda, 6 nəfər yaşayırıq. Çətinlikdir. Özüm həm onkoloji xəstəyəm, həm ürək damar saçmamazlığından əziyyət çəkirəm. 2 dəfə də əməliyyat keçirmişəm, bu vəziyyətdə yaşayırıq. Şəraitimiz heç tamamilə yaxşı deyil. Bir otaqdır, yaşamağımız da çətindir. Ayaq yolumuz bərbat, yaşadığımız yer bərbat, bu vəziyyətdə yaşayırıq. İnşallah yəqin ki, köçərik. Çox istəyirsiniz. Niyə istəmirik? Kim istəməz ki, yaxşı yerdə yaşasın, şəraitli yerdə yaşasın. Aristonda hamamlardır. Də üzr istəyirəm, o kəllənin ayaq yol qadınlar üçün, kişilər üçün. Bula hamısının işığı kəsilib. Sən gecə girəsən bura. Burada elə bir oğurluq olsa, burada adam öldürsələr, sənin xəbərin yoxdur. Tak qaranlıqdır, həqiqətən. Çox zülmətdir. O başda hər əlindən bir dənə fənər alıb, fənər də yoxdur. Bir dənə cəcər kanı alıb, üzüm elə gedir, üzüm elə gəlir. Qoxunadan istifadə eləmək mümkün deyil. Qaranlığa görə. Hamısını gətirdi, qoyub orada sayğacı. Qoyduyu da sayğac bir həftədir. Qoyub oradan sayğacı çıxıb gedib. Deyir, min nə qədər borcunuz var, min nə qədər ödəyin, ondan sonra da...